Mənzil tikinti kooperativlərinin qanunsuzluğu və özbaşınalığı günümüzün ən aktual problemlərindən biridir. Demək olar ki, hər həftə MTK-larda baş verən özbaşınalıqlar, qanunsuzluqlar və çox hallarda isə MTK dəllallarının dələduzluğundan əziyyət çəkən vətəndaşlar kanalımıza müraciət edirlər. Etirazçılar müxtəlif dövlət qurumları önündə etiraz aksiyaları keçirmələrinə və məhkəmələrə müraciət etmələrinə baxmayaraq haqlarını bərpa edə bilmirlər. Bu problemlə qarşılaşanlardan biri də istiqlalçı deputat Profesor Hacıbaba Əzimovdur. Profesor bildirir ki, Abil Məhərrəmov tərəfindən təyin olunmuş Bakı Dövlət Universiteti kooperativinin rəhbəri Hikmət Cəfərov sabiq rektora güvənərək burada bir çox qanunsuzluğa və cinayət əməllərinə yol verir. Bakıda on minlərlə kooperativlər var. Hamısında demək olar ki, indi mənim deyəcəyim qanunsuzluqlar, cinayət əməlləri baş verir. Deməli, bizim evimiz dövlət tərəfindən qorunan tarixi memarlıq abidəsi idi. Topçubaşov küçəsi, Bədəlbəyli küçəsinin tenində yaşayırdım. Yaxşı da təmir elətdirmişdim, amma orada indi deyirlər qış parkı adlanan yerdə İndi söküntü işi apardılar, özü də çox qanunsuz, çox vəhşicəsinə bu söküntü işlərini apardılar. İnsanlara çox belə böyük əzablar verdilər, hətta beynəlxalq miqyasda bu əksada doğurdu. Amerikanın hesabatlarına düşdü bu məsələ, elə orada özbaşınalar oldu. Bax, o vaxtı bizim də evi söktülər və mən məcbur oldum, gəldim burada BEDU MTK-da. Mənzil aldım. Mən o yaşadığım mənzildə oğlumla şərik idi, biz şərikli mənzil idi. Onun üçün başqa yerdə aldıq. Burada da mən özümə bir otaqlı mənzil almışam. Burada yaşayırım, yoldaşımla bir yerdə. O vaxtdan mən müşahidə elədim ki, burada kooperativin sədri, idarə heyətinin üzvləri kooperativin yığıncağında seçilməyib. Bunlar təyin olunub. Yəni, Bakı Universitetinin kooperativi adlanır deyə keçmiş rektor Abil Məhrəmov tərəfindən bu idarə heyəti təyin olunub. Özünə yaxın olan adamları idarə heyətinə daxil eləyib, xüsusilə böyük bir cinayət əməlidir ki, hörmətli Abil müəllim, yaxın qohumu olan Hikmət Cəfərov adlı kriminal xarakterli, saf düşüncədən məhrum, hüquqa tamamilə zidd bir adam götürüb idarə heyətinin həm üzvü, həm də idarə heyətinin sədri kürsüsünə oturdublar. Bu da arxasının möhkəm olduğunu görüb, əvvəllər Səhiyyə Nazirliyində təmir tikinti idarəsinə rəhbərlik elədi vaxtı törətdiyi cinayətləri burada ondan da dəhşətli vəziyyətdə davam etdirməyə başlayıb. Və o məsələ Səhiyyə Nazirliyində bunun işləməsi və etdiyi cinayət şar hərəkətləri istintaq tərəfindən araşdırılıb. Amma yaxın qohumları yüksək vəzifəli qohumları bunu oradan xilas ediblər. Sonra da gətiriblər, qoyublar burada sədir kimi. Halbuki həm idarə heyətinin üzvləri, həm də xüsusilə sədir mütləq kooperativin payçılarından, mülkiyyətçilərindən biri olmalıdır. Başqa adamın gəlib burada sədri eləməyə qanunla qadağandır. Amma bu olub. Yaşlı professoru, alimləri, ziyalıları bu təhqir eləyib və onlar haqlı tələblər irəli sürdüyünə görə onların işığını kəsib, onların suyunu kəsib. Bu adam, deyim ki, belə hesab eləyir ki, qanun da mənəm, nə dövlət tanımır, nə qanun tanımır, nə aqsaqqala hörmət qoymur, nə qarasaqqala hörmət qoymur, nə əxlaq nədir bilmir, tərbiyə nədir bilmir. Bu adam nə istəyir eləyib? Nədir, nədir ki, Abil müəllim mənim arxımda durub və mən buranın hökmranıyam, burada nə istəyirəm eləyəcəm və eləyib də.
Hacı Baba Əzimov Hikmət Cəfərovun dəfələrlə sakinlərdən müxtəlif bəhanələrlə pul yığdırdığını və əvəzində heç bir iş görmədiyini, eyni zamanda küllü miqdarda vəsaitin vergidən yayındığını bildirdi. Dəfələrlə adamlardan Fövqəladə Hallar Nazirliyinə pul ödəməliyik ki, təsdiq eləsin, icazə versin bu binanın dövlət tərəfindən qəbul olunmasına. Ora 500-600 manat həcmində bu 400-ə yaxın ailədən pul yığıb ona görə. Sonra yenə də başqa bir məqsədlə, yəni Bakı İcra Hakimiyyəti tərəfindən bu binanın təsdiqlənməsi üçün yenə əlavə yenə pullar yığılıb. Lap axırıncı vaxtlar, təxminən bir il bundan qabaq və indiyə qədər də o davam eləyir. Deməli, vətəndaşlar öz mənzillərinə gedib reyestr xidmətindən çıxarış almaq üçün yenə pullar yığıb. Çünki pul verməlisiniz, sizə arayış verim. O reyestr xidməti də arayış istəyir bu MTK-lardan. Arayış vermək üçün bəzilərindən 500 manat pul istəyir. Ümumi hamısından 100 manatdan orta hesabla pul yığıb. Ondan başqa ayrı-ayrı fərdlər gələndə onu yığıb ki, bunu eləyək ki, reyestr xidməti bizə çıxarış versin. Ümumi. Amma indi konkret gələndə adamlar ki, mənə arayış ver, gedim mülkiyyətimi reyestr xidmətindən çıxarış alım, 500 manat istəyir. Hətta bir nəfər mənə danışıb, vəkillər kollegiyasının üzvüdür. Amma cavan adamdır. Hüquqşünasdır, vəkildir. 500 manat istəyib ondan. Cəmatın yanında gəldi, bir dəfə söhbət elədi. Şo da deyib ki, sən nə danışsan? Nə 500 manat? Mənim mənzilimdir, gedirəm reyestr xidmətinə çıxışalım, sənə də arayış verəcəksən, ver. Vermirsən də, mən başqa tədbir görərəm. Bunu verməyib bu adam, çünki hüququ bilib. Amma başqalarından alıb, məcbur eləyib. Yəni, bu adamın bütün hərəkətləri cinayət xarakterlidir. İşıq sönür də, tez-tez xüsusilə qış aylarında adamlar liftə qalır. Bu dəfələrlə baş verib. Generator almaq üçün 400 min manat pul yığıb, alıb, yığıb cəmaatdan. Sonra o pulları mənə bunu idarə heyətinin üzvü olan adam özü deyib. 400 min manat pul yığıldı, yeyildi. Amma generator qoyulmayıb, adamlar yenə işıq sönəndə liftə qalır. Amma tək bu deyir. Sonralar müşahidə elədim ki, məsələn, qaz bıraxıldı bu evlərə, o vaxtı sayqaz qoydular, qaz sayqazı. Qaz sayqazı qoyanda bu adamlardan, burada da deyim ki, 400-dən qədər ailə yaşayır, 400-ə qədər. İndi baxın, bu 400-ə qədər ailənin hər birindən 514, bəzilərindən hətta göyə usta pulu olaraq əlavə 100 manat, 614 manat bu pul tələb elədi. Və 90% adamlardan bu pulu aldı. Hətta mən sonralar söhbət eləmişəm, deputat olan adam, universitetdə işlədiyinə görə, Abel müəllimin birdən xətrinə dəyər deyə, bilə-bilə ki, bu qanunsuz tələbdir, o da 514 manat ödəyib bu Hikmət Cəfərova. Amma mən vermədim, mən dedim ki, vətəndaş üçün dövlət təmənnasız, pulsuz qoyur sayqacları, ona görə verməyəcəm. Onu mənim bir ay yox atdılar, eləmədilər. Usta işləyirdi, ona zəng vurdular, geri qayıt, pul verməyib. Bir aydan sonra gördülər ki, böyük qabahat eləyirlər, bu cinayətdir, bunu açılar. Gəldilər özləri ilə minnət elədilər ki, icazə verin sizin də, sizin də sayqaz qoyayım. Profesor deyir ki, Hikmət Cəfərov vəzifəsindən istifadə edərək insanların əmək qanunvericiliyində olan haqlarını da tapdalayıb. Görün, bu nə qədər mənəviyyatsız, əxlaqa zidd bir adamdır. O xadimələr hamısı kasıb ailələrdəndir. Ailələri, uşaqları var. 6-ya zənişdilər, 6-da gedirlər evlərinə, ballarına bir tikə çörək aparsınlar, onlara bir qulluq eləsinlər və s. Bu xadimələri aparıb öz bağında işlədir. Qul kimi bunlara yanaşır.
İşə adam götürür, maaş verir, amma bağında işlədir. O adam bura gəlmir. Bu kooperativdə heç bir işinə məşğul deyil. Fəhlə adı ilə işə götürür, bağında işlədir. MTK rəhbərinin öz yüksək vəzifəli qohumlarına güvənərək özbaşınalıq etməsinə diqqət çəkən professor bildirir ki, vəzifəli ətrafından istifadə edərək qorxu yaradan Hikmət Cəfərov kommunal sahələrə baxan qaz, su və işıq nəzarətçilərinə də təsir edərək onları öz cinayət əməllərinə alət edir. Bu adam kimlər ki ona qarşı fikrini deyir, tələblər qoyur, bir çox adamların, o cümlədən mənim. Kəndimə tapşırıb işıq idarəsinin o xidmətçilərinə, nəzarətçilərinə. Mənə neçə il iki qat işıq pulu yazıblar. Sonralar mən bunu kəşf elədim. Mən həmişə soruşurdum, orada bir komendant var idi, yaxşı oğlandı o. Cəmaat elə o yola verir bir təhər. Ona dedim, axı bu ola bilməz, axı mən tək yaşayıram, mən bu qədər işıq yandırmıram, mənə gör 40 manat, 40 neçə manat yazırlar, ödəniş eləməliyəm. Bu ola bilməz. Bəlkə qoşulub kimsə. Sən demə, bu tapşırıbmış. O nəzarətçi qəsdən iki dəfə artıq mənə pul yazır. Suya, adamlara, cüya su borcu ilə hər yerdə qohum əqrabası var. Onlara deyir ki, filan kəsən yazın, su borcu var, qəsdən. Mənə də şəxsən 106 manat yazmışdılar. Sonra mən zəng vurdum, bu su idarəsi eləmədi, görünür ki, bundan əlbir idi, Yasamal su idarəsi. Məcbur vurdum, Azərsuda zəng vurdum, orada mənə hamısı tanıyırlar. Və oraya dedim ki, belə bir problem var, dərhal həll elədilər. Sonra o nəzarətçi, suya nəzarətçi, bir də gördüm, sevinəcəyə gəlir ki, ləğv olunub. Dedim, mən sizə nə qədər dedim, gəldilər, şəkin çəkdilər, güya bu sayqacın nə, bunu eləyərik, eləmədilər. Nə üçün hamısı bu adamın, görünür, ola bilər, onların cibinə pul da qoyur, deyir, polisə yazmışam, polis su anbarının, hasarının bərpa olunmasına əhəmiyyət vermir. Nə üçün? Bu da məlumdur, nə üçün? Çünki bunun pulu çoxdur. Gələnlərin hamısını satın alır puluna. Olur da gedir, oturur yerində. Hacı Baba Əzimov bildirir ki, Bakı Dövlət Universitetinin sabiq rektoru Abil Məhərəmova hələ 2013-cü ildə müraciət edərək öz adamının cinayət əməllərinə son verməsini tələb etsə də, Abil Məhərəmov buna əhəmiyyət verməyib. Mən onun elədiyi cinayət əməlləri haqqında məcbur olmuşam 13-cü ilin hələ. 2013-cü ilin aprel ayında BEDO-nun rektoru Profesör Abil Məhərəmova 7 səhifədən ibarət məktub göndərmişəm. Göndərdim məktubun da hər səhifəsini poçta möhürlətdim ki, birdən sabah deyərlər ki, biz almamışıq, yaxud ki, filan səhifəni bizdə olmuyub. Hamısını xəbərnamə ilə göndərim, sənədlər bu saatda məndə saxlanılır. Göndərdim və orada 20-dən artıq bu Hikmət Cəfərovun elədiyi qanunsuz hərəkətləri, öz başınalığını, cinayət əməllərini haqqında yazdım. O cümlədən mən burada yazmışdım ki, şəhər salma qaydasına görə hər bir hündür mərtəbəli binanın altında təhlükəsizliyin təmin olunması məqsədi ilə zirzəmi olmalıdır. Və bu zirzəmlər yaradılır. Bu, sığınacaq mənasındadır. Həm də kommunikasiya xətləri o zirzəmidən keçir. Mənzil məcəlləsinin 35.1 maddəsi də göstərilir ki, kommunikasiya xətləri gedən yerlər zirzəmidir və bu, kooperativ mülkiyyətçilərinin ümumi paylı mülkiyyətidir. Zirzəmidir, həyətdir və s. Bunlar hamısı qanunvericiliyi ilə dəqiq göstərilir. Ancaq bunlar nə edib? Bunlar götürüb həmin zirzəmini qaraj kimi rəngləyiblər, nömrəliyiblər ki, güya bu qarajdır, başlayıblar qaraj kimi satmağa. Əvvəl 6 minə satıblar, sonra 8 minə, sonra 10 minə. 13-cü ildə mən yazanda orada yazmışam, 18 minə qaraj satıblar.
Bu günəcən də bu satma, qaraj satma prosesi davam eləyir. Bunun üçün ne edirlər? Birinci növbədə əvvəllər həyətdə saxlayırdı adamlar maşını. Böyük həyət var. Qadağan elədilər ki, həyətdə maşını saxlamaq olmaz, qadağandır. Bıraxmırlar. Şlaqbaum qoyublar, həyətdə maşın olmaz. Adamları məcbur elədilər ki, ya get qaraja al, pul ver, al, ya da ala bilmirsənsə ayda 50 manat ver, icarə haqqı olaraq icarəyə götür maşın saxlamaq yerini. Yəni, insanların öz əmlakını, paylı mülkiyyətini onlara ya satıb, ya da icarəyə veriblər. Bunu mən yazmışam, Abil müəllimə yazdığım o şikayətdə göstərmişəm və orada qeyd etmişəm ki, bu böyük bir cinayətdir, bu cinayətə son qoyun. Tələb eləmişəm. Lakin əhəmiyyət verilməyib. Professorun sözlərinə görə strateji bir yer olan su anbarının ətrafında dönən vəziyyət isə həqiqətən milli təhlükəsizlik sahəsində çox həyəcan doğurur. Çünki açıq olan və qorunmayan su anbarına hər an kənar müdaxilə edilə bilər və bu böyük bir faciə ilə nəticələnə bilər. Su anbarının təmizlənməməsi isə bina sakinlərinin sağlamlığına birbaşa təhlükə yaradır. Bilirsiniz ki, su anbarı strateji obyektdir. Və su anbarının ona görə də qanun var. Ətrafı hasarlanır, içəridə də təhlükəsizlik zolağı saxlanılır ki, oraya kənar adamlar müdaxilə eləyə bilməsin. Çünki insanların həyatıdır bu. İndi bu nəyib? Bu Hikmət Cəfərovun, baxın, ağlı nə səviyyədədir. Qonşuda məscid var. Məscid istəyib ki, tikinti aparsın. Bana deyib ki, biz istəyirik bu hasarı sökək, burada bu zolaqdan, o təhlükəsiz zolağından tikinti meydançası kimi istifadə eləyək. Çünki tikinti materiallarını ora töksünlər, öz tərəflərində tikinti aparırlar, amma o materialları bura tökürlər. Bu da rüşvətini alıb, deyib, gedin eləyin. Sonra bunu bilib insanlar, buna deyiblər, mən deməmişəm, amma deyənlər var, mənə danışıblar ki, dedi ki, bəs bu nə məsələdir, dedim, mən icazə vermişəm, əcəb eləmişəm. Mən bunu biləndən sonra 28-ci polis bölməsinə şikayət vermişəm, sonra nazir Ramil Usubova telegram vermişəm. Polis qarışıb bu işə, hələ onu deyim ki, o həyətdə çox belə demək də adam istəmir. Mikroblu bir, orada tualet varmış, o tualeti söküblər, onun torpağını, onun mikroblu, çirkablı, nəli torpağını gətiriblər, töküblər düz ambarın divarının yanına. Başda nələ mikrobdur. Mən ona nail ola bildim ki, o mikroblu torpağı geri apardılar, daş, özə metr yarım indirində onu ora yığmışdılar, neçə maşınla. Onu geri apardılar, amma hamısını aparmayıblar, bir 90% aparıblar, amma bu hasarı bərpa eləmirlər. Yəni, bu su anbarı tam təhlükəli bir vəziyyətə salınıb. 10 il ərzində bu su anbarı bir dəfə də təmizlənməyib. Yəni, o pullar yazılıb ki, güya təmizləndi, amma olmayıb. Hacı Baba müəllim deyir ki, məsələ ilə bağlı müxtəlif instansiyalara müraciət etsələr də heç bir nəticə olmadığını görərək, işə özlərinin, yəni sakinlərin bir əncam çəkmələri haqqında qərara gəliblər. Nəhayət biz orada bir neçə axsaqqallarla məsləhətləşdik ki, özümüz bu kooperativin, bu dövlətin siyasətidir, dövlətin tələbidir. Hətta 2018-ci ilin dekabrında deməli, inzibati xətalar məcəlləsinə çox ciddi əlavələr eləyib bu məsələ ilə bağlı. Yəni, kooperativlərin müştərək cəmiyyətinə çevrilməsinə mani olan, buna imkan verməyən vəzifəli şəxslər 2000 manat, hüquqi şəxslər 5000 manat cərimə olurlar. Biz yığışdıq bir qrup, oradakı mülkiyyətçi, qərara gəldik ki, gələn özümüz bu kooperativin müştərək cəmiyyətə çevrilməz məsələsini həll eləyək. Mən dediyim kimi, hələm 13-cü ildə Abel müəllimə yazdığım o məktubda o tələb də var idi ki,
təxirə salmadan bu kooperativ müştərək cəmiyyətə çevrilməlidir ki, təmin olunsun. Eləmədilər. Onu 6 ildən çox keçib. Eləməyiblər. Dedik ki, bunu biz özümüz eləyək. 4 nəfər professor, 1 nəfər dosent, 2 nəfər də müəllim olmayan, amma başqa ixtisaslarda olan çox dürüst ziyalılardan ibarət bir idarə heyəti müəyyən elədik. Bir nəfər təftiş aparmaq üçün deməli adam müəyyən elədi qanunvericinin tələbi ilə ki, bundan da sonra istədik ki, yığıncaq keçirək, səs vermə eləyək və bu məsələni həll eləyək. Bunu biləndən sonra, baxın, bunlar kimdir? Qoy xalqımız bilsin, hamı bilsin. Bunu görəndə bizim bu təşəbbüsü ki, biz elan vurduq, qabaqcadan elan vurulmalıdır ki, belə bir təşəbbüs var və biz belə bir səs vermə keçirəcəyik. Mərasim zalında olan 8 il, 9 il bundan indiyə qədər olan stol stolları, 200-dən artıq stol stolları gəlib aparıblar. İndi yoxdur. Bunu nə üçün eləyiblər ki, biz adamların toplaşıb səs vermə keçirmə işini postunlar. Amma yaxşı ki, qanunda qiyabi səs vermə də nəzərdə tutulur. Biz keçdik qiyabi səs vermə üsuluna. Onu başladıq o məsələni həyata keçirməyə. Bu xəbər tutub Hikmət Cəfərov adlı bu nə deyim buna heç adamın dili də gəlmir desin bəzi sözləri. Bu öz başına özündən müştəbi, qanunlara tüpürən, dövlətin adına ləkə gətirən, vətəndaş adına ləkə gətirən bu adam səs vermə bülletinləri ilə mənzillərə gedən və insanlara bunu bir-bir təqdim edən, mülkiyyətçilərə bir-bir təqdim edən adamı yaxalayıb, hədələyib, gətirib öz deməli, otağına və orada buna deyib ki, səni saat polis çağırıram, həbs elətdirirəm. Və o, deməli, səs vermə bülletinləri də bunun əlindən alıb. Səs vermiş adamların da o hamısının o sənədləri alıb. Ondan sonra həmin adam mənə zəng vurdu. Telefonla danışdıq və s. Və gəldi, yazdı. Bütün bunları ki, mənim filan vaxtı, ayın 19-u olub bu. 19-unda bu gəldi, əlimdən aldı və məni polis çağırıb həbs etdirəcəyindən hədələdi. Çəkib, qol çəkib. Həsənov Mahir adlı adamdır. Başqa adamlardan. Sonra hətta bəzi müəllimlərdən, hamısı yox, o əksəriyyəti çox yaxşı münasibət göstərir, kömək eləməyə çalışır, amma bəzi müəllimlərdən fərqli olaraq bu binalarda yaşayan uşaqlar, orta məktəb uşaqları qeyrət göstərib bu işə kömək eləməyə çalışıblar. Onların da valideynlərini hədələyib bu Hikmət Cəfərov ki, sizin suyunuzu kəsərəm, işinizi kəsərəm, başınıza oyun açaram, buna imkan verməyin. Uşaqlarınızı qoymayın, geçsin, səs vermədə iştirak eləsin, səs vermə bülletinlərini insanlara təqdim eləsin. Onun da qabağını almağa çalışıb və alıb. Bundan sonra bu götürüb, mənim haqqımda yazıb elan vurub divarlara ki, Hacıbaba Əzimovun vərəqələrinə imza atmayın. Səbəbini gələrsiniz, ofisə orada deyərik, mani olur. Bizim isə vurduğumuz elanları dərhal cırdırır və özü şəxsən birinci dəfə vurduğumuz elanı saat 6-da vurmuşuq, gecə 11-də buna xəbər edib, 11-də gəlib öz əli ilə cırıb. İndi görüb ki, biz artıq bu prosesi başa çatdırmaq üzrəyik, başlayıb özü adamlara aparıb bir vərağa verir ki, bura imza atın, güya özü həmin o 2009 ya 10-cu ildə təyin olunmuş adamlar, indiyə qədər heç bir iş görməyən, güya
idarə heyətidir, adamlar təzədən istəyir ki, Gümüşdərə cəmiyyət yaradıb, ora daxil eləsin, özü də yenə sədrliyini davam eləsin. Amma görünür ki, bu tək döyür, bunu başqa vəzifəli şəxslər də, qohum əqrəbası, tayfası, bunu müdafiə edirlər. Mən ona görə məcbur oldum, getdim Ədliyyə Nazirinin Qeydiyyat İdarəsinin rəis müavini Mehman müəllimlə görüşdüm. Ona da olan vəziyyəti danışdım və ona bildirdim ki, əgər siz bunun saxta o səs verməsini əgər qeydiyyat alacaqsa, bizim işimizi pozmağa şərait yaradacaqsa, onda sizdən də şikayət edəcək. Yaşadığı bina sakinlərindən olan bəzi ziyalıların və müxalif partiya üzvlərinin məsələyə biganə yanaşdığını deyən Hacı Baba Əzimov onların cəmiyyət içində çıxışlarının qeyri-səmimi olduğunu bildirdi. Bəzən həyatda açıq şəkildə görünür ki, çox böyük iddialarla çıxış eləyən, çox böyük tələblər qoyan, haqlı tələblər, mən demirəm, haqlı tələblər qoyan insanlar hakimiyyətin dəyişdirilməsinin tələb edən və bu yöndə çox faydalı işlər görən, mübarizə aparan, mücadilə aparan insanlar bəzən özünün yaşadığı şəraiti, məsələn, o kooperativlərdə yaşayma mümkünsüzlüyünü o qədər də dərk eləmir, öz evinin içini təmizləməklə məşğul olmur. Belə adamlara mən bəzən düşünürəm ki, bunların bu tələbləri, çıxışları, haqlı tələbləri əslində başqa mənada populizm xarakteri daşıyır. Yəni, sən əgər öz evinin içini, yəni yaşadığın kooperativdə bir qayda, qanun, nizam, intizam yarada bilmirsənsə, yaratmaq istəmirsənsə, bunun üçün çalışmırsənsə, sən bu cəmiyyətin dəyişdirilməsinə, hakimiyyətin dəyişdirilməsinə necə nail ola bilərsən? Təəssüf ki, bəzi özünə alim deyən, müəllim deyən, ziyalı hesab eləyən adamlar, bu sayı azdır, 10 nəfər, olsun 15 nəfər. Adamlar hələ də o vaxtı ilə boyunlarına keçirilən o boyunduruğu atmaq istəmirlər. Hələ də bu Hikmət Cəfərov kimdir ki, onun qabağında özlərini nökər kimi aparırlar. Onun bütün sifarişlərini, tələblərini itaatkarcasına yerinə yetirirlər. Bax, bu dəhşət doğurur. Sən alimsən, ziyalısənsə, belə bir kriminal ünsürün qanunsuz tələblərinə niyə boyun əyirsən? Niyə etiraz verəmirsən? İndi səs vermədə də biri neyib? Özü danışırmış ki, mən deyir, yaşlı adamdır, görkəmli alimdir, amma ziyalı deyir. Nə üçün deyirəm? Deyir ki, mən həmişə özüm də, yoldaşıma da demişəm ki, böyük liftə minəsən. Çünki birdən işıq sönər, bunun həcmi böyükdür də, hava tutumu çoxdur. Balaca liftlərə minərsən, ürəyin xarab olar, hava çatışmaz. Sonda həm Bakı Dövlət Universiteti kooperativinin sakinlərinə, eləcə də digər bu tip MTK-larda yaşayan sakinlərə müraciət edən professor insanları öz talelərinə və sağlamlıqlarına biganə qalmamalarına və haqlarını tələb etməyə səslədi. Əvvələn, mən bu kooperativin mülkiyyətçilərinə müraciət edirəm ki, özünüzü, ailənizin, balalarınızın, nəvələrinizin həyatını düşünün. O çirkli, mikroblu sudan xilas olmağı düşünün. Liftdə qalıb ürəyinizin xarab olmasından, Allah eləməsin, həyatınızın keçinməsindən özünüzü qorumaq üçün bu Hikmət Cəfərov kimi adamlarla mübarizəyə qalxın. Ən azı sizin mübarizə səs vermədə fəal olmağınız lazımdır. Səs vermək lazımdır. Bunu eləyin. Heç olmasa o balaca məktəbli uşaqların da olan o qeyrətdən, siz də öz damarlarınızda bu qeyrət damarınızı bir hərəkətə gətirin.
ki, bu adamın öz başlığına sol qoyulmasında iştirak edin. Mən bunu istəyirəm. Bu, əlbəttə, yenə deyirəm, burada çox adamlar elə istədiyim mövqədədir, amma bir heç olmasa 10%, 15% çan bir canadır. Hesab edir ki, gedin siz eləyin, biz də sonra hazır rahat yaşayaq. Bu psixologiyanı yaşayır kim? Professor, dekan, kafedra müdürü. Sən ziyalısan, niyə sən gəlib bir iş görməyəsən, heç bir kömək eləməyəsən, istəyirsən ki, biz eləyək, mən şəxsən gedim bu Hikmət Cəfərovla və bunların hamısından yaşayıb öyüyəm. Və ona müdafiə eləyən kimlərlə, necə deyərlər, mübarizəyə girim, cəng eləyim onlara qarşı. Amma sən də öz işində olasan, sonra da bu yaradacağımız deməli, şəraitdən istifadə eləyəsən. Sənə haramdır, əgər sən burada iştirak eləmirsənsə, sən kömək eləmirsənsə, əksinə mani olursa, hətta biri neyniyib? İmza atıb, yazıb adını, soyadını, lehinə filan yazıb, sonra nəsə fikirləşib pozub. Alimdir, professordur, baxın bunun mənəviyyatına. Cəfərova və onu müdafiə edənlərə xəbərdarlıq eləyirəm. Bu cinayətə son qoyulmasına mani olsalar, bu təşəbbüsçülərin səs vermə kampaniyasını pozmağa yeni cəhdlər eləsələr, biz məcburuq Respublika rəhbərliyinə, bütün hüquq mühafizə orqanlarına, xüsusən baş prokurorluğa bu dediyim və demədiyim çox saylı cinayət əməllərini, bu Hikmət Cəfərovun cinayət əməllərinin hamısını faktlar əsasında yazıb qoyacaq və cinayət maddələrini göstərməklə, mən bilirəm hansı maddələrə düşür bunların əməlləri, o cinayət maddələrini göstərməklə bu adamın cinayət məsuliyyətinə alınması haqqında tələblər verəcəyim. Mülkiyyətçilərə müraciət edirəm, bizim mülkiyyətçilərinə və ümumiyyətlə Bakıda kooperativlərdə yaşayan bütün insanlara müraciət edirəm. Haqqınızı tələb eləyin. Sizdən yığılan o qanunsuz pulların hara sərf olunmasını tələb eləyin. Haqqınızı müdafiə eləyin. Əgər siz öz həyatınızı, ailənizin həyatının təhlükəyə qoyulmasına imkan verirsinizsə, onda siz bu həyatda aciz bir adamsınız.